Hər vaxtınız xeyirli olsun, Ülvi Əmlakın səviyyəli izləyiciləri. Sizə Hövsanda yeni satışa çıxmış bir otaqlı mənzilimizi təqdim edirəm. Mənzilimiz yerləşir Hövsan qəsəbəsində, Pekarna dayanacağına yaxın 5 mərtəbəli binanın 2-ci mərtəbəsində. Bura bizim dəhlizimiz. Mətbəximiz burada yerləşir. Mətbəx mebel qalacaq. Ümumi sanitar qovşaq. Bura isə bizim qonaq otağımız. Hörmətli izləyicilərim, üzrlü sayın, lampiçka xarab olduğu üçün biraz qaranlığa düşür. İstilik sistemi mərkəzidir. Hörmətli dostlarımız, hörmətli izləyicilərimiz, Hövsən qəsəbəsi Pekarna dayanacağı 5 mərtəbəli binanın 2-ci mərtəbəsində bir otaqlı mənzilimiz satılır. İstilik sistemi mərkəzidir. Təmiri normaldır. Elektrik sistemi burada yığılıb. Son qiymət mənzilə baxdıqdan sonra.